Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur kahin Vanga'nın ölməzdən əvvəl söylədiyi prognozlar bir-bir üzə çıxır. Dediklərinin əksəriyyəti doğru çıxan Vanga'nın 2023-cü il üçün təxminləri ortaya çıxıb. Milli Az xarici mediyaya istinadən xəbər verir ki, Vanga'nın sözlərinə görə 2023-cü ildə dünyanı dəyişəcək hadisələr baş verəcək. Qeyd edilir ki, 2023-cü ildə dünyanı bioloji silahlar və yad planetlər gözləyir. Həmçinin bildirilir ki, Vanga 2023-cü ildə güclü günəş fırtınasının baş verəcəyini və bunun ciddi nəticələrinin olacağını təxmin edib. Günəş fırtınası günəşin səthində baş verən və maqnit sahəsi tərəfindən idarə olunan təbii bir hadisədir. Buraya partlayan ulduzlardan radiasiya və günəşin səthindən kütləvi plazma partlamaları daxildir. Günəşdən gələn radiasiya radio rabitəsini poza bilər. Bu internetə, peçlərə və elektron cihazların işinə pis təsir göstərə bilər. Vanga 2023-cü ildə yerin orbitində dəyişiklik olacağını da proqnozlaşdırıb. Digər planetlərin cazibə qüvvələrinə görə yerin orbiti bir qədər dəyişə bilər. Ancaq yalnız bir il ərzində əhəmiyyətli bir dəyişiklik dağıdıcı nəticələrə səbəb ola bilər. Bu dəyişiklik temperaturun yüksəlməsinə, gelgitlərin güclənməsinə və radiasiya səviyyəsinin artmasına səbəb ola bilər.